Bilən sözündən sonrasında nə dilənsin, deyir, bizdə bu adətdir. Bizə dilənməyə pis baxırlar. Dilənçilik də özü bir biznesdir də. İndi dilənçilər çoxsu biznesmen insanlardırlar. Geyib orada dilənçilik eləyirlər. Nə bilim, sonra gedirlər altlarında maşınıza. Dilənçi elə biz yeyir, bu vidə qalmışıq. O nəsə özlərini saçoqluğa qoyub dilənməklə məşğul olurlar. İşləmə elə də elə şey vermirlər də, yəni nə tər deyim sizə, yəni işdən əlaqəli olan da öyrə. Tanınan çox kötü bir şey. Günümüzdə də yayğın bir şey. Baxdığınız zaman insanlarımızı genəldə kan, nasıl deyim, yolsuzluğa sürüklüyor. Onun haricində iyi insanların iyi niyetini suistimal etmək üçün kullanılan bir şey. Pula ehtiyacı var ki dinlər də. İş olandan sonra onu dinləmiş, dilənmiş. İşi yox, yox, neyin nəsə, məcbur qarşısında gedib dinlənməlidir də. De, ehtiyacı var ki dinlər də, ehtiyacı olmayan gedib dinlənər, yox. O qarasların vəzifəsidir. Adətləridir. Balıdası da böyükdür. Məncə maddi problemlərin nəticəsidir. Dilənmək də ki, ehtiyacı var ki dilənir də. İşi olsaydı niyə dilənir ki, nə bilmirəm. Əli qolu tutan insan işləməlidir. Dilənməkdən işləmək yaxşıdır. Bəzi insanlar uşaqların doğurur, adamın ürəyi ağrıyır. Açır küçələrə, baxırsan balaca-balaca uşaqlardır. Adamın ürəyi ağrıyır. Həqiqətən bu, hökumətimiz yığışdırsaydı yaxşı olardı. Maddiyyatdan doğan problemdir bizim. Maddiyyatdan, çətinlikdən. Kim istəyər kefindən gəlsin, dayansın bu soyuqda, işsizdə soyuqda və yaşamaq üçün neynə mələdir? İş yox, problem başdan aşırır, hər şey. Əlbəttə, kim istəyər ki, dilənç ola? Məcburiyyət qarşısında dilənirlər də. Ona sən iş verəndən sonra özünü alçaldarmı? Əlbəttə alçaltmaz.